Ermenistanın baş naziri Nikol Pashinyanın mətbuat katibi Mani Qavorkyan sabah Moskvada Rusiya, Azərbaycan və Ermənistan rəhbərlərinin baş tutacaq görüşü barədə bəzi detalları açıqlayıb. Qafqaz Info Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Qavorkyanın məlumatına görə, danışıqların gündəliyi iqtisadi mahiyyət daşıyacaq. Ərazi məsələlərinə dair heç bir sənəd imzalanmayacaq. Ermənistan tərəfi üçün əsirlərin, girovların və məhbusların tam mübadiləsi eləcə də müharibə zonasında axtarış və xilas etmə əməliyyatlarının genişləndirilməsi əsas məsələ olaraq qalır. Bu səbətdən Ermənistan bu məsələni Moskva görüşünün vacib mövzularından biri hesab edir. Görüşün nəticələri ilə bağlı ortaq bəyanat da qəbul edilə bilər, deyə paşinyanın rəsmil katibi bildirir söhbət regional kommunikasiyanın açılması, beynəlxalq yük daşımaları, o cümlədən Ermənistanın Rusiyaya və İranə, hətta Ermənistanın mərkəzi bölgələrindən Çuxuriq bölgəsinə yük daşımalarından gedir.